Hər kəs salamlayıram. Bu videoda MHM 9-cu sinif mövzu sınağı və ümumi sınaqlar kitabının mövzu sınağı nömrə 4A variantının suallarına baxacağıq. Gəlin vaxt itirmədən keçək suallara. Deməli, birinci sualda deyilir ki, A-nın hansı qiymətində 4x kvadrat plus A plus 225 y kvadrat c üstü 4 3 hədlisini 2 hədlinin cəminin kvadrat şəklində yazmaq olar. İndi baxaq. 2 hədlinin cəminin kvadratı deyiriksə, onda nə olmalıdır? X plus y-in kvadratı şəklində ifadə oluna bilməlidir. İndi burada bunu demək istəyirəm. 4x kvadrat nədir? 4x kvadrat plus A plus 225 y kvadrat c üstü 4. Biz buna m üstəgəl n-in kvadratı desək, nə olacaq? M kvadrat plus 2mn plus n kvadrat. Burada biz m kvadratı 4x kvadrata bərabər edəcəyik. N kvadratı 225 y kvadrat c üstü 4-ə bərabər edəcəyik. Buradan da çıxacaq ki, indi A-nı tapmalıyıq da biz nə demişdik? Deməli, kvadrata yüksəldiriksə A kvadratdırsa, 4x kvadrat 2x-in kvadratıdır axı. Ona görə mən onu bir m kvadrata bərabər edirəm. 225 y kvadrat c üstü 4 də bir ədədin kvadratıdır. 15 y c kvadratın kvadratıdır. Ona görə bunu da n kvadrata bərabər edirəm. Yerdə 2mn qalır. İndi onu da tapacam. İndi mən m-i necə tapa bilərəm? Demişdik ki, m kvadrat 4x kvadratdır. M olar 2x və həmçinin n kvadrat bərabərdir 225 y kvadrat c üstü 4. N bərabərdir 15 y c kvadrat. Yəni bunları bu şəkildə yazmaq olar da. İndi A nədir? 2 vurulsun m-in. 2 vurulsun. M 2x-a bərabər ola bilər. 2x, n də 15 y c kvadrata. Cavab da 60 x y c kvadrat. Yəni A variantı. 2-yə baxaq. Deməli, x kvadrat minus m çıx n vur x plus 4 bərabərdir 0 tənliyinin x1 və x2 kökləri 3-ün x1-in kvadratı plus x2-nin kvadratı bərabərdir 56 və m kvadrat çıx n kvadrat bərabərdir 120 olarsa, m plus n cəminin ən kiçik qiymətini tapın. Köklər hasil düsturlarından istifadə edəcəyik. Deməli, x1 ilə x2-nin cəmi ortadakının əksinə bərabər olacaq. Yəni, m çıxılsın n-ə və həmçinin x1 ilə x2-nin hasili də 4-ə bərabər olacaq buradakı ədədə. İndi bu x1-in kvadratı plus x2-nin kvadratı 56-ya bərabərdir də. Bunu necə yazmaq olar? x1 plus x2-nin kvadratı minus 2x1 x2 bərabərdir 56. x1 plus x2-yə m çıx n desək, m çıx n-in kvadratı bərabərdir 56 üstəgəl 2 vurulsun. x1, x2-də 4 idi. 2, 4-ün 8, yəni 64. Aha. Buradan da m çıx n bərabər olur plus minus 8-ə. İndi, əgər m çıx n 8 olsa, buna əsasən, 8 olsa əgər, biz bunu necə vurğulara ayırırdıq? M çıx n, m plus n bərabərdir 120. Belə yazmayaq. M çıx n 8 olarsa, m plus n 15 olar. Mənfi 8 olarsa, mənfi 15 olar. Nə soruşur bizdən? M plus n cəminin ən kiçik qiymətini tapın. İndi m plus n-in 2 qiyməti var, 15, bir də mənfi 15. Kiçik qiyməti mənfi 15-dir. Yəni, cavab D variantı. 3-ə baxaq. Deyir, bu kəsri ixtisar edin. Orta vurğuları xaricə çıxardaq. Məsələn, surətdə x, y vurğunun mötərizə xaricinə çıxarsaq, 6x çıx 1. Məxrəci də hansısa 2 hədlinin kvadratı şəklində ifadə edək. Deməli, 36x kvadrat 6x-in kvadratıdır. 1 də 1-in kvadratıdır. Burada da mənfi olduğuna görə 6x çıx 1-in kvadratı şəklində yazsaq doğru olarmı? Görək. 6x-in kvadratı 36x kvadrat düzdür. 1-in kvadratı 1, mənfi 2 vurulsun 6x vur 1. Yəni mənfi 12x, yəni düzdür. İndi burada biz 6x çıx 1 ilə buradakı qüvvəti ixtisar aparacaq. Yəni məxrəcdə 6x çıx 1 qalacaq. Yekun olaraq.
x y böl 6 x çıx 1 əldə edəcəyik. Yəni C variantı. Dördüncü sualda deyilir ki, A bərabərdir -3/1 olduqda bu ifadənin qiymətini tapın. Əvvəlcə bu ifadəni sadələşdirək. Deməli, A üstü -3 üstü 3. Yəni bu nədir? A üstü -3 vur 3-dür qüvvətlərin hasili şəklində. Yəni A üstü 9-dur. A üstü 9. Yəni -9. A üstü 3-də 1 üstü -4. Bu da buradan yazaq bərabərdir. 1 böl A üstü 3 üstü 4. Yəni 1 böl A üstü 12. 3-dən 4-ün hasili yəni. Yəni A üstü 12. Aha. Yeni ifadəni buradan yazaq. Deməli A üstü -9. Surət nə olacaq? Surət olacaq A üstü -9 vur A üstü 12. Yəni A kub. İndi məxrəci də eynən ayıraq. Deməli bunu necə ayırırıq? 1 indi mənfi olduğuna görə bir surətdən bunu məxrəcdə yazacağıq. -1 böl A üstü 12 şəklində olacaq. Yəni 1 bölünsün 1 böl A üstü 12. Bu da A üstü 12'ye bərabərdir. A üstü 12. Burada da -4-dən 2-ni vururuq. Olur A üstü -8. Məxrəc də olur. A üstü 12 vur A üstü -8, yəni A üstü 4. Yəni ədədimizin qiyməti A kub böl A üstü 4. İxtisar aparsaq 1 böl A qalacaq. A'mız -3/1 idi. Yəni ifadənin qiyməti də 1 böl -1 böl 3, yəni -3-ə bərabər olur. B variantı. 5-ci suala baxaq. Birlik yarışında iştirak edən oğlanların sayı qızların sayının 4-də 3-ünə bərabərdir. Yarışa qızların sayının 70% qədər oğlan gəldi və oğlanlar qızlardan 18 nəfər çox oldu. Yarışda ümumilikdə neçə idmançı iştirak edib? Deməli, oğlanlar sayı qızların sayının 4-də 3-ünə bərabərdir. Onda deməli, oğlanların sayı olsun 3x, qızların sayı olsun 4x. Onda da 4-də 3-ünə bərabər olur da. Yarışa qızların sayının 70% qədər oğlan gəldi və oğlanlar qızlardan 18 nəfər çox oldu. Qızların 70%-i 4x-in 70% nədir? 4x vur 10-da 7. Yəni 2,8x. Bu qədər oğlan gəlir əlavə. 3x-in üstünə 2,8x gələndə nə olur? 5,8x. Və deyir oğlanlar qızlardan 18 nəfər çox oldu. Yəni 5,8x-dan 4x-i çıxanda 18 edir. Yəni aralarındakı fərq 18 olsun da 18 nəfər çox olsun. Yəni 1,8x bərabərdir 18. X bərabərdir 100. Daha doğrusu 10. Yarışda ümumilikdə neçə idmançı iştirak edib? Aha. İndi gəlib də, oğlan gəlib 5,8x olub. Yəni 3x-lə 4x-lə götürməyəcəyik. Bizə ümumilikdə neçə idmançının iştirak elədiyi deyib. Yəni 3x üzərinə sonradan gələn oğlan idmançılar və 4x qız idmançılar. Bunları da cəmləyəndə 3x plus 4x plus 2,8x yəni 9,8x. X 10 idi. İfadəmin də qiyməti olacaq. 9,8 vurun. Yəni 98. Y variantı. Keçək indi 6-cı suala. Deməli, verilmiş çevrədə AB toxunan ABD bucağı 60 dərəcədir və BD bərabərdir CD bərabərdir 12 olarsa BCD bucağında C təpəsindən çəkilmiş hündürlüyü tapın. Deməli, AB toxunandır. BD CD-yə bərabərdir. Bunların bərabərliyini qeyd edək. Və hər biri 12 cm-dir. ABD bucağı da 60 dərəcədir. İndi belə bir xassə var ki, tutaq ki bir çevrədir. Çevrədə bir toxunma çəkilir və toxunma nöqtəsində bir ucu toxunma nöqtəsində olan bir vətər çəkilir. Və həmçinin burada bir A nöqtəsi qeyd edək. A'dan bura bir düz xəttlər çəkək belə. Bu şəkildə. Teorem budur ki, bu bucaq
bu bucağı bərabərdir. Bu bucaqlar bir-birinə bərabərdir. Yəni bura 60-dırsa, burada 60-dır. Bərabər yanında olduğuna görə, həm də bu 60 olduğuna görə bərabər tərəfli olur. Burada 12 olur. S təpəsindən çəkilmiş hündürlüyü tapın. S təpəsindən hündürlüyü endirəndə 12 bu hündürlüyü həm median, həm tənbölən olacaq. Yəni 6 parçalayacaq. 12 6 bura 30 olur. Çünki bərabər tərəfli üç bucağı daxı. Həm də tənbölən olacaq. Burada 60 olur. Hündürlüyü soruşur. 60 nəyə bərabərdir? 30 dərəcənin qarşısında duran köşdə 3 misinə. Yəni 6 vur köşdə 3. 6 köşdə 3. D variantı. X kvadrat minus A plus 3x plus A minus 3 bərabərdir 0 tənliyinin x1 və x2 kökləri üçün 1 bölü x1 plus 1 bölü x2 bərabərdir 2 olarsa A-nı tapın. Deməli, x1 ilə x2-nin cəmi bərabərdir bu ifadənin, bu əmsalın əksinə, yəni A plus 3-ə. Hasili isə bərabərdir bura. Yəni A minus 3-ə. Bu ifadə də necə yazıla bilər həm də? x1 üstə gəlir x2 bölünsün x1, x2 şəklində yazıla bilər. Yerinə yazsam A plus 3 surətdə x1 plus x2 x1, x2 də A minus 3 idi. Bərabərdir 2-yə. İndi burada çarpaz vursaq 2A çıx 6 bərabərdir A üstə gəl 3. Buradan da çıxır ki A bərabərdir 9. Yəni B variantı. 8-ə baxaq. AB paraleldir CD, YS paraleldir DY və SY tənbölən olarsa ABC-ni tapın. Deməli, SY DY paraleldir. Bu buna paraleldir. Həmçinin bu da buna paraleldir. İndi baxaq. Paralellik varsa, deməli, bu bucaq bərabər olacaq. Çünki bunlar daxili çarpaz bucaqlardır. Deməli, bunların bərabərliyində də onda 65 bura olur. Bura bərabər olduğu veriliyinə görə burada 65 olur. Və həmçinin bu paralelliyə görə 65 burada gəlir. Çarpaz bucaqlardılar. Nəyi soruşur? ABC. ABC bucağı. ABC bucağına da bir x deyək. X bərabərdir. 180 çıxılsın. 2-dən 65-in cəmi 130. Yəni 50. Y variantı. 9-a baxaq. ABC üç bucağında A bucağı 45-dir, B bucağı 75-dir. AB tərəfi 6 kökdə 3-dürsə, BC tərəfinin uzunluğunu tapın deyir. AB tərəfinə yazar 6 kökdə 3. İndi bu yerdə qalan bucaqda avtomatik tapa bilərik. 75-dən 45-in cəmi 120-dir. 180-dən 120-ni çıxanda da 60 edir. İndi belə bir şey eləyək. Buradan bir hündürlüyü endirək. Hündürlüyü endirəndə bura 45 olacaq. Çünki 45 olmalıdır ki, cəmləri 90 bərabər olsun. Burada qalacaq 30 dərəcə. 30 dərəcə. İndi 45 olduğuna görə bu tərəflər hipotenuzun böləcəyik kökdə 2-yə, yerdə qalan tərəf tapacaq da. Yəni nə idi? Bərabər yan düzüləcək üç bucaqda hipotenuz katetin kökdə 2 misinə bərabərdir. Yəni x kök 2 bərabərdir 6 kök 3. X bərabərdir kök altından 108 böl 2-yə. Yəni kökdə 2-yə. Kök altında 54-ə. Yəni 3 kök altında 6-ya. X 3 kök altında 6-dır. Yerinə yazaq. BC-nin uzunluğunu soruşur. Deməli, 60 dərəcəli bucaq qarşısında duran katet 3 kökdə 6-dır. 30 dərəcəli bucaq qarşısında duran katet 3 kökdə 6 böl kökdə 3 olacaq. Yəni 3 kökdə 2 olacaq. Hipotenuzda 3 kökdə 2-nin 2 misinə bərabər olacaq. Yəni vurulsun 2-yə. Yəni 6 kökdə 2. A variantı. 10-cu suala baxaq. Ən böyük vətər 24 olan çevrənin uzunluğunu tapın. Ümumiyyətlə çevrədə ən böyük vətər çevrənin diametridir. Yadda saxlayın. Yəni çevrədə diametrdən böyük vətər yoxdur. Yəni demək istəyir D bərabərdir 24. Çevrənin uzunluğu üçün də düstur var idi. C bərabərdir
2 pi yer yaxud pi d. D 24 verilib. Yəni 24 pi. C variantı. 11-ə baxaq. X bölüşdür 0 və 7x çıx 3y bölünsün 3y bərabərdir 6 olarsa, aşağıdakılardan hansı doğrudur? Bunu ayrıca bölə belə. Yəni 7x-i 3y-ə bölək, çıxaq 3y-i 3y-ə bölək. Buradan da çıxır. Bərabərdir 6. Bura 1-dir. 1-dir bura. Buradan da çıxır ki 7x böl 3y bərabərdir 7. 7x, 7 ilə ixtisar geçsin. Qalacaq x bərabərdir 3y. Aşağıdakılardan hansı doğrudur? Deməli, x sıfırdan böyükdür verilib. Və həmçinin biz bilirik ki, x y-dən böyük olacaq buna əsasən. Yəni, x sıfırdan böyükdür və y-dən böyükdür. Y də sıfırdan böyük olacaq da, x müsbətsə, burada müsbət olmalıdır. Y sıfırdan böyük olmalıdır. Yəni, x y-dən də böyükdür, sıfırdan da böyükdür. Onda bərabərliyi biz belə yaza bilərik. 0 böyükdür y, böyükdür x. Çünki y də müsbət olmalıdır. X da müsbət olmalıdır və y-dən böyük olmalıdır. Yəni, cavab B variantı. 12-ci suala baxaq. M1 çoxhədlisinin dərəcəsi 5, M1-in kubu vurulsun M2 üstü 4 çoxhədlisinin dərəcəsi isə 55 olarsa, M2-nin kubu çıx M1-in kvadratı çoxhədlisinin dərəcəsini tapın. Biz çoxhədlinin dərəcəsi deyəndə nəyi nəzərdə tuturduq? Onun, deməli, dərəcəsi ən böyük olan bir hədlisinin dərəcəsini nəzərdə tuturduq. Misal üçün, atıram, məsələn, 10a üstü 4 üstə gəl 6a üstü 10 üstə gəl 5a plus 1. Dərəcəsi ən böyük olan 10-dur da burada, düzdür? Yəni, bunun da dərəcəsi 10-a bərabər olacaq. Qısa bir xatırlatma idi bu. İndi, dərəcəsi 5-dirsə, deməli, bunun ən yüksək dərəcəli bir hədlisinin dərəcəsi 5 olacaq. İndi, biz bunu kuba yüksəldəndə, M1-in kubunun dərəcəsini hesablayanda, onun ən yüksək dərəcəsini kuba yüksəldirik. Niyə elə eləyirik? Çünki onu kuba yüksəldəndə dərəcəsini tapırıqsa, onun dərəcəsi nə olmalıdır? Dərəcəsi ən yüksək olan bir hədlisinin dərəcəsinə bərabər olmalıdır. Yəni, sən 3 dənə ifadədir. M1-in kubuda M1 vur M1 vur M1. Sən bunun ən yüksək dərəcəli həddini tapmaq istəyirsənsə, yəni həddinin dərəcəsini tapmaq istəyirsənsə, onda hər bir həddinin dərəcələrinin hasilini tapmalısan. Yəni, hər birinin dərəcəsi 5-dir. Sən bu 5-lərin hasilini, daha doğrusu, yəni 5-lərin cəmini tapırsan ki, sən M1-in kubunun dərəcəsini tapasan. Niyə? Çünki dərəcə nə idi? Ən yüksək qüvvətə malik olan həddin qüvvətlərinin cəmi idi. Ən yüksək olması üçün hasilin vuruqlarının hər birində dərəcə yüksək olmalıdır ki, hasillər də ən yüksək olsun. Və hər birində dərəcənin ən yüksək olması üçün də sən həmin çox həddinin yüksək dərəcəli vuruğunun, yəni daha doğrusu yüksək dərəcəli toplananının dərəcəsini tapmalısan. Onları cəmləməlisən, çünki sənə ən yüksək olan lazımdır. Sən də avtomatik ən yüksək dərəcələrin cəmləyəcəksən. Yəni, M1-in kubunun dərəcəsi nədir? 15-dir. 15-dir. M2 üstü 4. M2-nin dərəcəsi, tutaq ki, M2-nin dərəcəsi x olsun. X. M1-in kubunda 15 idi. 15. X-dırsa birində. Üstü 4-dən olacaq. 4x olacaq dərəcə. İndi birində 15-dir. Üstə gəl 4x. Bunun dərəcəsi də 55-dir. Çıxanda 4x bərabərdir 40. X bərabərdir 10. Yəni, M2-nin dərəcəsi də 10-dur. M2-nin kubunun dərəcəsi nə olacaq? 30 olacaq. M1-in kvadratının dərəcəsi nə olacaq? M1-in kvadratının dərəcəsi 10 olacaq. İndi 30 dərəcəli tənlikdən 10 dərəcəli bir yəni ifadənin çıxdıqda bu 30 dərəcəyə bir təsir eləmir. Yəni cavab 30 dərəcə olur. 13-ə baxaq. 2ax çıx AB bərabərdir 4x çıx 3 tənliyinin sonsuz sayda həlli olarsa A plus B cəmini tapın. Belələrini eləmək üçün biz x-in qarşısında duran əmsalları bərabər eləyəcəyik. Yəni 2a bərabərdir 4 olacaq. Burada qarşıda duran 2a-dır, burada qarşıda duran 4-dür. Yəni buradan da A bərabərdir 2. Və həmçinin bu yerdə qalanlar da bir-birinə bərabər olacaq. AB bərabərdir 3. A-nı 2 tapmışdıq. B də bərabər olacaq 1,5-ə.
cəmləsək, cəmlərdə 3,5 olacaq. Yəni D variantı. 14-ə baxaq. ABC üçbucağında SY mediandır və həmçinin düzbucaqda. AN tənböləndir. AN tənböləndir. B bucağı 76 olarsa AOC-ni tapın. Burada həm də düzbucaq olduğu verilib. Deməli, mediandırsa bunlar bərabər olacaq. Həmçinin burada bərabər olacaq. Burada 76 olacaq. Çünki bərabər yanlı üçbucaqdır. AOC-ni soruşur da bizdən. Aha. Bura 76-dırsa bu bucaq 2 alfa, yəni 2 alfa bura bərabər olacaq 90-76, yəni 14-ə. Alfa da buradan 7-yə bərabər olur. 7. Burada 90-76 14 olur. AOC-ni də tapmaq üçün 180-dən çıxaram. 14 ilə 7-nin cəmin, yəni 21-i. Yəni cavab eləyər 159. B variantı. Verilmiş çevrədə kəsişən AB və CD vətərlərinə əsasən X-i tapın. Kəsişən vətərlərin xassəsi var idi. Deməli, kəsişən parçaların hasillərinin bərabərliyi. AM vur MB bərabərdir CM vur MD-yə. Bunu yazaq da. Yəni 5 vurulsun X üstəgəl 4 bərabərdir 6 vurulsun 2,5X çıx 4. Daha aydın yazaq. 5X üstəgəl 20 bərabərdir 15X çıx 24. 10x bərabərdir 44, x bərabərdir 4,4. Yəni cavab A variantıdır. 16. A və B ardıcıl cüt ədədlər və AB vurulsun əbob AB çıx əkob AB bərabərdir 180 olarsa A plus B cəmini tapın. Deməli, ardıcıl cüt ədədlərdirsə birinə 2n deyək, birinə 2n üstəgəl 2 deyək. Hasillər nə olacaq? Hər ikisində 2 mötərizə xaricinə çıxarsaq 4 vurulsun n vur, n üstəgəl 1. Yazaq. N vur, n üstəgəl 1. Əbob AB. 2 ardıcıl cüt ədədin əbobu 2-yə bərabərdir. Gəlin bunu isbat eləyək. Deməli, birinci ədədimiz nədir? 2 vurulsun n-dir. İkinci nədir? 2 vurulsun n plus 1-dir. Bunların ortaq vuruğu 2 olacaq. Çünki n ilə n plus 1 qarşılıqlı sadə ədədlərdir. Ona görə əbob 2-yə bərabərdir. Çıxılsın əkobları da nəyə bərabər olur? Orta və orta olmayanların hasilinə bərabər olur. Yəni 2 vurulsun, n vurulsun, n üstəgəl 1-ə bərabərdir 180-ə. Hər birində 2 vurulsun, n vurulsun, n üstəgəl 1-i xaricə çıxardaq. 2 vur, n üstəgəl 1 xaricə çıxır. Burada 4 qalır. Burada -1, yəni 3 bərabərdir 180. 6-larla ixtisar eləsək 180, burada 30 qalacaq. Ardıcıl 2 natural ədədin cəmi 30 hansılar eləyər? 5 ilə 6 eləyər. Yəni n bərabərdir 5 olar. A plus B cəmin soruşur. İndi A 2n idi, B 2n plus 2 idi. Cəmin olacaq 4n plus 2 olacaq. Yəni n 5 tapmışdıq. 4 5-in 20, o da 2, 22. Belə. 17-yə baxaq. Bu çox həllinin əmsalları cəmi dərəcəsindən neçə dəfə böyükdür? Dərəcəsi bunun 3-dür. Ən yüksək dərəcəli həddinin dərəcəsinə baxırıq da. Əmsalların da cəmin hesablasaq s bərabərdir. X kubun qarşısında duran 3-dür. 3, x kvadratın qarşısında duran -5-dir. -5, x-in qarşısında duran 7-dir. 7 və 4. Bunlar cəmliyəndə 11 çıx 2 bərabərdir 9. Cəmi dərəcəsindən neçə dəfə böyükdür? 9 üstdən neçə dəfə böyükdür? 3 dəfə böyükdür. 18-ə baxaq. B1-in kvadratı plus 4 böl B1-in kvadratı bərabərdir 32 olarsa, B plus B1-də 2 ifadəsinin qiymətini tapın. Biz burada maraqlı bir üsuldan istifadə edə bilərik bəlkə də. B plus 1-ə 1 x deyək. İfadə nə olacaq? X kvadrat plus 4 böl x kvadrat bərabərdir 32-yə. İndi biz bu ifadədə hər iki tərəfdən 4-ü çıxarsaq, x kvadrat çıx 4 üstəgəl 4 böl x kvadrat bərabərdir 4 çarpdıqda 28. Onda bunu necə vuruqlar ayıra bilərik? Deməli, x çıx 2 böl x vurulsun x çıx 2 böl x şəklində.
vurğulara ayıra bilərik. Düzdür? Yəni tam kvadrat ifadədə. Bu nəyə bərabərdir? 28-ə. Amma məncə bunların hər iki tərəfinə 4 əlavə eləyək. Onda daha yaxşı ayrılar. Yəni cəmin kvadratı olar. Bizə lazım olan nəticəni verər də. Cəmin kvadrat, yəni x2-nin x kvadrat plus 4 plus 4 bölü x kvadrat bərabərdir 36. Eyni şəkildə ayırsaq x plus 2 bölü x-in kvadratı bərabərdir 36. Və həmçinin b-nin mənfi 1-dən böyük olduğunu verib. Onda b plus 1 sıfırdan böyük olacaqdır. Sıfırdan böyük olacaqsa, yəni x də sıfırdan böyük olacaqdır. Onda bu ifadə x plus 2 bölü x müsbət qiymət alacaqdır. Yəni 6 qiymətini alacaqdır. İndi x-in əvəzinə b plus 1 yazaq. b plus 1 plus 2 böl b plus 1 bərabərdir 6-ya. Bizdən bunu soruşur. Bunu əldə eləmək üçün mən bu ifadədə hər tərəfdən 1 çıxaram. b plus 2 böl b plus 1 bərabər olar 5-ə. Yəni cavabımız 5 olur. Keçək 19-cu suala. A parametrinin hansı qiymətində bu tənliyin 2 bərabər kökü var? 2 bərabər kökü olması üçün diskriminant 0-a bərabər olmalıdır. Yəni b kvadrat çıx 4 vur 3 vur 4 0-a bərabər olur. Bu düsturdur. Bilmək lazımdır. Yəni mənfi 6-ın kvadratı 36 minus 4 vur 3a vur 4 bərabərdir 0-a. Yəni 36 bərabərdir 48a. Hər tərəfi deməli 9-a yox 6-ya bölək. 6 bərabərdir 8a. A bərabərdir 4-də 3. Yəni 0,75. Yə baxaq. Perimetri 48 köşkdə 3 olan bərabər tərəfli üçbucağın medianları cəmini tapın. Bərabər tərəflidirsə bir tərəfi perimetrin bölünsün 3 olacaq. Yəni tərəf bərabərdir 48 kök 3. 48 kök 3 bölünsün 3. Yəni 16 köşkdə 3. Medianlar cəmi də deyəndə medianları bir-birinə bərabər olur bərabər tərəfli üçbucaqda. Bir median tapıb 3-ə vuracaq. Bir medianı necə tapa bilərik? Bərabər yan üçbucağı seçək. Bərabər tərəfli daha doğrusu. Deməli, burada 16 kök 3. Burada 16 kök 3. Bilirik ki, bərabər yanlıda median həm də hündürlükdür. Yəni, buradan median çəksəm, belə, bu həm də hündürlük olacaq. Yəni, 8 kök 3, 8 kök 3 kimi ayrılacaq. İndi, deməli, hipotenuzun yarısına bərabərdir. Bura 30-dur, bura 60-dır. Hündürlüyü də və həmçinin median da h bərabərdir m bərabərdir. Kiçik katetin kökdə 3 misinə, yəni 8 vur 3, 24-də. Medianları cəmi də 24 vurulsun 3, yəni 72-yə bərabər olacaq. Ədədi 75% artırıb üzərinə 4 əlavə eləsək, ədəd 2 dəfə artar, bu ədədi tapın. Ədədimiz x olsun. X-i 75% artır. Nə edəcək? 0,75x. Daha doğrusu 1,75x. 4 əlavə edək. 1,75x plus 4. 2 dəfə artar, yəni bərabər olar əvvəlki ilkin ədədin 2 mislinə. 2x-a. Deməli, 1,75x-i digər tərəfə atsaq, qalacaq orada 0,25x bərabərdir 4. Buradan da x bərabərdir 16. Yəni ədədimiz 16-dır. 22-yə baxaq. Ax üstü 4 plus bx kvadrat plus c-nin kvadratı minus 2c plus 1 çox həllisinin sərbəst həddi 4-ə bərabər olarsa, c parametrinin müsbət qiymətini tapın. İndi burada, əgər x görürsünüzsə, onda o x-lı ifadə heç vaxt sərbəstdə olmur. Yəni, burada yerdə qalan c-lər, bir də 1 sərbəst həddə olur. İndi, sərbəst hədd çıxartmaq üçün, indi burada bilirəm ki, sərbəst hədd var da, buradakı sərbəst həddi tapıb, üzərinə əlavə edəcəm. Onda bu ifadənin çox həddini sərbəst həddinə bərabər olacaq. İndi mən bu ifadədə sərbəst həddi necə hesablaya bilərəm? Əgər yadda saxlayın, ifadədə x iştirak edirsə, o sərbəst hədd olmaz. Deməli, bunu
vurub açsanda x iştirak etməyən həddi tapmalıyam. İndi baxaq. Bunu mən vuruqlara ayırsam, belə yazsam. A x üstü 4 plus bx kvadrat plus c vurulsun. Biraz incə eləyək. A x üstü 4 plus bx kvadrat plus c. Burada hasili sərbəst hədd eləyən yalnız c ilə c-dir. Çünki başqa cür eləyəndə həmişə orada x iştirak edir. Bizə x iştirak eləməyən həddi lazımdır. Yəni c kvadrat. Bunun sərbəst həddi olacaq c kvadrat. Yekun olaraq sərbəst həddimiz c kvadrat minus 2c plus 1 olacaq. Və bu da 4-ə bərabərdir. Bu da nədir? C minus 1-in kvadratıdır. Bərabərdir 4. Deyir, C parametrinin müsbət qiymətini tapın. Yəni C minus 1 müsbət ədədə bərabər olmalıdır. 2-yə bərabər olmalıdır. C də bərabərdir 3 olacaq. Yəni cavabımız 3-dür. Ad çoxluğunun ad çoxluqlarının sayı 256, B çoxluğunun alt çoxluqlarının sayı 64 olarsa, A və B çoxluqlarının birləşməsinin elementlərinin sayı ən çox neçə olar? N elementli çoxluğun alt çoxluqlarının sayı n elementli olanda alt çoxluqların sayı həmişə 2 üstü n olur. Yəni məsələn alt çoxluğunda 256 ədəd alt çoxluq varsa, onda 2 üstü n bərabərdir 256. Buradan da n bərabərdir 8-ə. Həmçinin B-də də, yəni A-mız 8 elementlidir. N1 deyək, buna N1. B-yə baxaq. B N2 elementli olsun. 2 üstü N2 bərabərdir 64. N2 bərabərdir 6-ya. Birində 8 element var, birində 6 element var. Birləşməsinin elementlər sayı ən çoxu neçə olar? Birləşməsinin elementlər sayı nə vaxt az olur? Bunu yadda saxlayaq. Əgər onların ortaq elementləri çoxdursa, onda birləşməsinin elementlər sayı az olur. Lakin ortaq element sayı nə qədər az olarsa, birləşməsinin də elementlərinin sayı o qədər çox olur. Yəni, belə deyək ki, bu çoxluqlar kəsişməsələr maksimum qiymət alır birləşmə. A çoxluğu olsun, B çoxluğu olsun. 8-dən element A-da, 6-dan element B-də. Bunlar kəsişməsinlər. Ondan olacaq 6 plus 8, 14. Baxaq. 2 sual qalıb. A və B natural ədədlərinin ədədi ortası 26. Burada boş yer var, yazaq. A və B-nin ədədi ortası 26-dır. Yəni A plus B bölü 2 bərabərdir 26. Həndəsi ortası 24-dür. Həndəsi orta nə idi? 2-dən olanda hasilinin kökəsi. İkinci dərəcənin kökü olurdu. 2-dən olanda yadda saxlayın. 24. A minus B-nin modulu. Buradan çıxır A plus B bərabərdir 52. Buradan çıxır AB bərabərdir 576. Nəyi soruşur? A minus B-ni modulda. A plus B-nin deməli kvadrat şəklində yazsaq, A minus B nəyə bərabərdir? Deməli, A minus B-nin kvadratına baxaq. A minus B nədir? A kvadrat minus 2AB plus B kvadrat. Yəni, A plus B-nin kvadratı çıx 4AB olur. A plus B 52-dir. 52-nin kvadratı çıxsın AB 576 idi. 4 vurulsun 24-ün kvadratı yazarıq bəlkə. Nəsə əldə edərik. Burada neyək? 16 vurulun mötərizə xaricinə çıxardaq bəlkə. 16-nı çıxardaq mötərizə xaricinə. 4-ə böləndə. 169. Burada qalır. 4 vurulsun. Deməli, 36 bərabərdir. 16 vurulsun. 169 çıxılsın 144. Yəni, 16 vurulsun 25-ə. Bu da nədir? 4-ün kvadratı vur 5-in kvadratı, yəni 20-nin kvadratı. Düzdür? Yəni, A minus B-nin kvadratı bərabərdir 20-nin kvadratı. Hər ikisinin kökün altına salsaq, bura qalacaq modulda A çıxıq B bərabərdir. Kvadratına gedəcək 20.
Yəni cavabımız 20 olacaq. Baxaq. 25-ci sual. Aralarında riyaziyyatçı, fizikaçı və kimyaçı olan 84 nəfərlik tələbə qrupunda fizikaçıların sayı kimyaçıların sayının 4 mislinə, riyaziyyatçıların sayı isə 4də 1-nə bərabərdir. Bu qrupda neçə riyaziyyatçı var? Tutaq ki, riyaziyyatçımız x-dir, fizikaçımız y-dir, kimyaçımız da z-dir. Deməli, cəmləri 84-dür. Bunu axırda istifadə edəcəm. Fizikaçıların sayı kimyaçıların sayı 4 mislidir. Yəni y bərabərdir 4z yaza bilərik. Riyaziyyatçıların sayı isə 4də 1-nə bərabərdir. Fizikaçıların sayı. Yəni x bərabərdir 4y olmalıdır. Bu qrupda neçə riyaziyyatçı var? Deməli, biz z-i yerinə k qoysaq, y nə olacaq? 4k. Z-i yerinə k qoysaq, y olacaq 4k. Y 4k olanda da x bərabərdir 4k-nın 4 misli, yəni 16k. Cəmləri də nədir? 21k bərabərdir. Neçə nəfərlik qrup idi? 84 nəfərlik qrup idi. Buradan da k bərabərdir 4-ə. Nə soruşur? Qrupda neçə riyaziyyatçı var? Neçə riyaziyyatçı var? Riyaziyyatçıların sayı x idi. X bərabərdir 16k demişdik. K 4 olduğundan 16 vur 4. Yəni 64. Bu qədər. Ümid edirəm video sizlər üçün faydalı olar. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Sağ olun. Salamat.